Adrenalini pik nöqtəyə qaldırmaq üçün xərç çəkib ölkə xaricinə çıxmağa ehtiyac yoxdur. Artıq bir neçə ildir ki, Azərbaycanda bir qrup gənc ekstrem pro komandası quraraq ölkəmizdə ekstrem idman növlərini təbliğ edir. 14 dekabrda isə bu mövsüm üçün qış ekstremini birlikdə açıq elan etdik. İstədiyimiz elə məqsədimiz də odur ki, bu idman növlərinə daha çox insanlar cəlb olsun. Son illərdə artıq çoxlu sayda bizim həm xizək sürənlərimiz, həm də snowboard sürənlərimiz çox artıbdır və bu da bizə bir sevindirici haldır ki, bu idman növləri inkişaf etməkdədir hal-hazırda. Burada snowboard və xizək həvəskarları üçün xüsusi qurğu, ekskavator hazırlanmışdı. Öncədən sosial şəbəkə vasitəsilə qeydiyyatdan keçən iştirakçılar başladılar hünər yarışına. Təbii ki, onların şousuna səs verənlər də var idi. Bəndəniz Rəfiqə Əziz münsif kürsüsündə əyləşən ən insafsız jüri idim. Elə azarkeşlər az xal verməyimdən şikayətlənirdilər ki, bir nəfərin cəsarəti və şousu məni valeh etdi. Yeganə 5 xalımı da ona layiq bildim. Sonda qalib kim oldu? Elə həmin cavan oğlan. Təəssüf ki, bizim gənclərimizdə maraq çox azdır. Düşünürlər ki, bunu bacarmazlar, etməzlər. Xarici vətəndaşlar bunu uşaqlıqdan başlayıblar, öz uşaqlarına bunu təbliğ etməyə, sağlam həyat tərzi təbliğ edirlər. Həyatda bütün uğurlarımın səbəbi özündə əminliyimdir, özümə güvənməyimdir və onun üçün də dedim ki, yəqin ki, 5-i mənə saxlayırsınız, belə dedim, yəqin ki, 5-i mənə saxlayırsınız və yaxşı çıxış elədim və siz də 5-i mənə verdiniz. Təşəkkürlər sizə də. Turnirdən sonra ekstrem həvəskarı olaraq mən də özümü yoxladım. Sonu qəza ilə bitsə də adrenalinim ən yüksək səviyyəyə qalxmışdı. Nəticə nə olur olsun, bu hissləri yaşamağa dəyərdi. Rəfiqə Əziz, Bəhruz Abbasov, Vüqar Məmmədov, Baku TV.